Əsələn, kim mənə adım İsmail Səvək? Mənim Atabayev Nur Muhammed. Sərsənbayev Nur Bol. Müstənif Bəxriz. Rəhman Bədək Bahadır. Bir yarım ay oldu. Web gidiş E11 qrupasında okuma. Bir həftə burun ustaz bizə camavi işləşini öyrətdi. 5 bala olub Figma'da bir dizaynın işləşini öyrəndik. Mən başı da rasa qiynaldım. 5-6 mərtə həmmə kodlarımı məçət daşadım. Hələ bugün əməlləb tamam etdim. Məsələn, mən də bir kod xada getgən üçün bütün başlı sayt bir başqa cəb olub çıxdı. Mən pages qısmını tayarladım. Şu qısım yardım da mən flexini yaxşı öyrənib aldım. HTML-də mən hazır tez yazışını öyrəndim. Əvvəl aslan yaza dedim, bunca yazı bilmirəm. Makillaş başladı. Qrupdakı ən kiçik bala mənəm. Çünki mən ağamla qarışbərdi kiçikdə. Bizəni HTML-də işləyənimizin əsası qismi. Əsası qismində cüdə köp kodlarını yazdı. Bunu açıb alamız. Bu məni özüm işləyən qismi, home qismi. Bir də embedə Vabşi xatalıqlar adım köp yol koydum, flexdə işləş təqin aldım. Ustazım bana yardım verdi, bulan işləşdi. Bu yerdə footer kısmı, footer kısmından işlət bilməsədim mən. Hazında var bilən footerini, benim alın işlət biləməm. Bir də Behruz dostumun kısmı. Bu mən işləyən about us kısmı. Başlarında köp xatalar bulmadık. Bir əgər flexdə xatalanı ustazım bilən, ustazım yardımda doğruladık. Bu footer kısmımız. Bu pages mənim qismim. Bu yerdə mən şeylərdə köpürək xata yubərdim. Səbəbi bu ikisini ikiyə qaycalaşdırsə köpürək mammaq oldu. Kən YouTube-dan video qoyuşda da azalan mammalar oldu. İkinci bitimiz bunda malumatlar xarxıl, rəsimlər. Şeylərdə azalan xatalıq getdi. Səbəbi flexdə onca işləb bilmədim. Bu shop single qismi bunda Көп хаталыкларга жол койдум. Менге достум жакында жардам берди. Ондан кийин ишлешде унчалык кыйналганым жок. Бу кысым Исабек үкөмүздүнүкү. Бу кысым мааки Имберледе маа ишлештим кыйын болду. Берледе маа Нур балагам караш берди. Имбер расымларына коюш, башкаларына өзүм эттим. Лекин ордер алыш мен үчүн дым кыйын иш болду. Шунчун маа устазымыз Дилшат Абдуллаев жардам баш берди. Pestek ki footer kısmı. Bir de bize Jovan'ı bu bir şeydi. İster Aytkan'ım değil. Ahırında şu kıyım buldu. İşe de mağabey kuzağım karıştı. Dasturlaşın çukur örgen bu anımızdan kıyım. Bulağa hoşumca vecile hoşacakmız. Figma'nı işleş devamında bu Figma'nı bize iki ders devamında işlep bulduk. Bize animatiselerini ötmedik, JavaScript'lerini ötmedik, CSS'de çukur kodlarını yazışını örgen yanımızdan kıyım. Bu sayıtlarını bize yaxşı tekamillaştırıp internete koyuşunu rejeleştireceğimiz. Daha da zor! Ustaz falan var, en ne diyeceğim bu durumu? Valla da streng. Vabşi çolası yapmam ben ustaz, ey. Oğlum? Ha, ben geldim.